Yugoslaviya dağıldı, Sovet İttifaqı dağılan kimi. Yugoslaviyadan 5 müstəqil dövlət yarandı. İndidən danışırıq. O cümlədən Sloveniya da müstəqil oldu, Xorvatiya da müstəqil oldu. Kərə qoyuldu? Xorvatlardan 250 min adamı serdilər, qovub çıxartdılar. Onların torpağını tutdular, özlərini çıxartdılar. Oldular qaçqın. Nə qardılar xorvatlar? Xorvatlar 250 min ki, serdilər onları, qovub çıxartmışlar öz torpaqlarına. Yəni, xorvat torpağından ey, yarısından da, biz də Qarabağ kimi. O 250 min qaçqından 40 minlik ordu yaratdılar. Qaçqınlardan ordu vətənlərini azad eləmək üçün. 60 min də xorvatlar işğal olmamış rayonlardan bizim kimi. 100 minlik bir ordu yaratdılar. Hər bütün var yoxlarını verdilər. 800 tank aldılar, 100 dənə təyyarə aldılar. 3 günün içərisində, 3 gün içərisində serbləri vətənlərindən qovub çıxartdılar, torpaqlarını azad elədilər. Qardaş, təzədən danışıram. İndi biz də ki, 1 milyon qaçqın demirik. 1 milyon qaçqından ən azı 100 minlik ordu yaratmaq olar. Bildi. Hə, bu 101 milyonun içərisində 100 min kişi yox idi ki, əlində silah, təşkiliyə yox idi.